Salam əziz qardaşlar, əziz izləyicilər, xoş gördük hər birinizi. Əziz qardaşlar, bu gün aprel ayının 18-i 2026-cı il. Əziz qardaşlar, buyurun baxın, bax belə 5 baş mal satılır. Videoya sona qədər baxın, mallardan tam məlumatınız olsun. Əziz qardaşlar, gördüyünüz bu inək mal sahibinin dediyinə görə 5-ci qarına doğub, səhər axşam hal-hazırda 20 litr süd verir, erkək balalıdır. Qiyməti 4100 manata deyilir. Real alıcı olsa qiymətdə razılaşma yeri var. Videoya sona qədər baxın, mallardan tam məlumatınız olsun. Əziz qardaşlar, gördüyünüz bu düyə mal sahibinin dediyinə görə birinci qarına doğub, erkək balalıdır. Səhər axşam südü 6-7 litr. Qiyməti 2900 manata deyilir. Real alıcı olsa qiymətdə razılaşma yeri var. Ünvan Lənkəran rayonudur. Kim almaq istəyirsə əlaqə saxlasın. Getsin yerində də mallara baxsın, yoxlasın, alsın. Maşallah olsun. Mallar da gördüyünüz kimi göz qabağındadır. 5 baş maldır. Buyurun baxın əziz qardaşlar. Əziz qardaşlar, gördüyünüz bu inəkdə mal sahibinin dediyinə görə birinci qarına doğub, dişi balalıdır. Südü səhər axşam hal-hazırda 5-6 litr. Qiyməti 2800 manata deyilir. Real alıcı olsa qiymətdə əlbəttə ki, razılaşma yeri var. Buyurun baxın əziz qardaşlar. Maşallah olsun, hamısı da kasıb maldır. Qiymətləri münasibdir. Kim almaq istəyirsə dediyim kimi getsin yerində də mallara baxsın. Yoxlasın, alsın. Buyurun baxın əziz qardaşlar. Əziz qardaşlar, gördüyünüz bu inəkdə mal sahibinin dediyinə görə birinci qarına boğaz düyədir. Qiyməti 2600 manata deyilir. Real alıcı olsa qiymətdə razılaşma yeri var. Gördüyünüz kimi maşallah olsun, cins düyədir. Buyurun baxın əziz qardaşlar. Dediyim kimi 5 baş maldır. Ünvan Lənkəran rayonudur. Kim istəyirsə əlaqə saxlasın. Əziz qardaşlar, gördüyünüz kimi bu da cins düyədir. Qiyməti 2200 manatdır. Kim istəyirsə əlaqə saxlasın. Getsin yerində də baxsın. Mallara yoxlasın, alsın. Kanalımıza da abunə olub videolarımızı bəyənməyi unutmayın. Zəhmət olmasa baxdığınız üçün hər birinizə təşəkkür edirəm.